Azərbaycan Respublikası Müdafiə Nazirliyinin Qarabağda həyata keçirilən antiterror tədbirləri ilə bağlı verdiyi bəyanatda mövcud vəziyyət aydın şəkildə öz əksini tapıb. Bu dünya iqtisaimatı üçün vacib məqamdır. Bunu realla açıqlamasında Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı sabiq səfiri, siyasi ekspert Metiu Braiza deyib. And there are initial reports of Mənim diplomatik karyeramda öyrəndiyim vacib dərs silahlı qarşıdurmalar və hərbi toqquşmalarda ilkin məlumatlar olub. Mənim şərhdə toxunacağım məqamlar tamamilə aydındır. Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin bəyanatı var. Bu bəyanat gərginliyi təsvir eləyir. Bu tədbirlər Azərbaycan ərazisində qeyri-qanuni mövcud olan hərbi birləşmələrə qarşı yönəlib. Mən Müdafiə Nazirliyinin yaydığı videolara baxıram və bu videolarda hər şey aydındır. Bu videolardan da görünür ki, Azərbaycanın öz ərazi bütövlüyünü qoroması onun suveren hüququdur. Bu həm də başqa bir ölkənin hərbi qüvvələrinə qarşı aparılan tədbirləridir. Çünki bu qüvvələr Azərbaycanın ərazisində qeyri-qanuni fəaliyyət göstərirlər. Azərbaycan hökuməti həmçinin aydın şəkildə bəyan eləyib ki, mülki vətəndaşlar qorunacaq. Onların təhlükəsiz çıxışı üçün humanitar dəhlizlər də yaradılıb. Bu da həqiqətdir ki, mülki etnik ermənilər bu tədbirlər bitdikdən sonra təhlükəsiz şəkildə öz evlərinə qayıda biləcəklər. Bu da alqışlanmasıdır. Azərbaycan hökuməti Qarabağdakı etnik ermənilərə humanitar yardım göstərməyə hazırdır. Bəli, Azərbaycan bu anti-terror tədbirləri ilə öz ərazi bütövlüyünü qoruyur. Təxribatlara hazırda çox rast gəlmək olar. Ən böyük təxribat da budur ki, hələ də Azərbaycan ərazisində qanunsuz erməni silahlı dəstələri hökm sürür. Bu 10 noyabr 2020-ci il tarixli bəyanatın da pozulması deməkdir. Qanunsuz erməni silahlı dəstələri beynəlxalq qanunlar çərçivəsində Azərbaycan ərazisini tərk etməlidir. Başqa bir məsələni də xüsusi olaraq qeyd etmək istəyirəm. Azərbaycan, Ermənistan və onu dəstəkləyənlərin tənqidinə məruz qalır. Səbəb isə ordunun bu prosesə cəlb olunmasıdır. Bir daha qeyd eləyirəm. 2020-ci ilin 10 noyabr tarixində Prezident Əliyev və Prezident Putin tərəfindən bəyanat imzalanıb. Fransanın xarici işlər naziri mahiyyətca Azərbaycanı günahlandırır. Əlbəttə ki, bunu gözləmək mümkündür. Azərbaycan Müdafiə Nazirliyinin bəyanatı vəziyyəti daha dəqiq ifadə eləyir. Bu dünya iqtisayatı üçün də aydın təsvirdir. Azərbaycanın tədbirləri ədalətlidir. Çünki Azərbaycan əskəri öz torpağında əcnəbi ölkə əskərinin olmasından nəyin ehtiyat eləyir? Onu birmənalı şəkildə istəmir. Metyubreiz onu da əlavə edib ki, Azərbaycanın sonadək öz suveren hüquqlarından istifadə edərək separatçıların eləcə də Ermənistan ordusunun qalıqlarının Qarabağdan təmizlənməsi beynəlxalq hüququn başlığca şərtidir.